Gözəl işlərdə müsəlmanların rəhbərlərinə hissait edirik və onlara yardım edirik. Başqalarını da buna nədir təşviq edirik. Və onlara qarşı çıxmırıq. Və onlara gözəl bir şəkildə, yumşaqlıqla, rifklə nəsihətlər edirik. Minbərlərdən yox, sosial mediyalardan yox, Facebook, Instagram və s. açıb oralarda güyəki rəhbərə nəsihət edir. Bu nəsihət deyil, qardaşlar. Hətta sən Özün kimi adi bir sıravi bir insana insanlar arasında hamının gördüyü bir yerdə nəsihət edəndə o səndən bunu qəbul etmir. Əksinə bu nəsihət yox, bu alçatmaq, rəzil etmək mənasına gəlir. Necə ola bilər ki, böyük bir xalqın rəhbərinə sən nəsihət edirəm deyib milyonlarla insanların qarşısında nədir? Güya ki xataalarını bildirirsən və səhr güya ki nədir? Bu doğru deyil. Nəsihət nədir? Nəsihətin Ədəblərindən odur ki, birinci təkdikdə olmalıdır, ikincisi uyğun bir adamnəsiət etməlidir. Məsələn, nəsiətinin qəbul olması üçün sən gözəl bir şəkildə, yumşaqlıqla, leyləndən. Çünki sən xeyir istəyirsə, nəsiət nədir? Bax görsən, nəsiətin əvvəldən gəlir. Sənin qəlbində xeyir istəmək formalaşır səndə. Xeyir istəməkdir. Və qarşı tərəfə bunu ötürürsən, xeyri istəyirsən ona. Və nəsihət etsən, tutaq ki, dinlə ona nəsihət edirsən. Sən istəyirsən ki, sənin nəsihətindən o faydalanсын, düzdürmü? Xeyir istəyirsən çünki ona. Ona görə nə edəmsən, maksimum çalışmalısan ki, elə eləyim ki, bu mənim nəsihətimdən faydalanсын. Çünki sən xeyir istəyirsən axı. Onu biabər etmək, ayıplarını açmaq və ya tənqid etmək istəmirsən ki, nəsihət etdi. Adı, adından bəli, nəsihət. Yəni sənin qardaşın üçün xeyir istəməyini yəni, nəsihətin təriflərindən biridir ki, yəni sənin qardaşın üçün xeyir istəməyindir. Sən də bu qardaşı üçün xeyir istəyirsənsə, elə et, bəlkə də sən də onu qəbul etsin. Sən təsəvvür elə ki, bu ölkənin başçısısan. O boyda insanların başçısıdır. Sən ona görə necə diqqətlə elməlisən nəsiyət et ki, nə o bundan yanlış anlamasın və bunu qəbul etməyə yaxın olsun. Elə ki, bir dəfə xəlifələrdən birinin yanına bir dənə ona etiraz edən biri gəlir. Yəni ona belə sərt sözlərlə yaxınlaşır. Deyirik ki, biraz asta ol, sakit ol. Sən deyirsən Musa'dan xeyirli deyəsən, mən də Firavondan şərlə deyələm. Bax deyir, Allah azza vəcəllə deyir: "Musa'nı də Firavona gedəndə dedi ki, onla yumşaq söz deyin. Yumşaq bir şəkildə onla, yəni danışın, ona nəsihət eləyin." Mən deyirəm, Firavondan şərlə deyələm. Sən də Musa'dan xeyirli deyəsən. Ona həddini bildirir. Sən təsəvvür elə ki, insan ölkənin başçısının, rəhbənin hələ birincisi nəsihət etmək bir məqamında sən olmasan, hər kəs nəsihət eləmir ki, düzdür? Acı insanların içərisinə göt. İndi ona birincisi nəsihət edəcək Uyğun bir adam almalı, o da gözəl bir şəkildə eləməli. Ən birincisi nədir? Gizlidik. Ona görə bu günlərin bəziləri deyir ki, "Alda bu bu qədər əhlüsun-əlimləri deyisin ha, flan ölkədə. Başca nəyə nəsət eləmirlər? Nəyə nəsər? Nəsiyyət? Bunlar nəsiyyəti necə nə olduğunu hətta bilmirlər. Yəni əgər o alim çıxıb insanların qarşısında bunu bəyan eləsə, bu nəsiyyət olmur ki heç. Sən nə bilirsən ki nə? Sən gözəl zənnində ol. İndiki bu cavanların bəzi ümmətimizdən insanların bəlalarından biri odur ki, özlərinə qarşı gözəl zənd olurlar. Ümmətin alimlərinə qarşı pis zənd olurlar. Ömrünü, gözünün nurunu, İslamın yayılmasında, təvhidin qorunmasında, dəvətdə xərcləyən insanlara nə edirlər? Pis zənd olurlar. Sən gözəl zənn elə. Biz də nəyirik ki, bizim alimlərimiz gözəl bir şəkildə öz dövlət başçılarına rəhbərlərə nəsihət daneyirlər və əslində sənin üzərinə düşən budur. Yoxsa bunlar elə başa düşürlər ki, o bəziləri YouTube-da vəsəl minbərlərdən çıxıb qoşanlar kimi ixtivanlar, hizbilər və sururilər, güyə ki nəsihət elə onu çıxır minbərdən hakimlərə qarşı nələr gəldi danışırlar, təhqir eləyirlər, təkfir eləyirlər vəsəl. Hadilər onu qoçaq insandır. Nəsihət belə olmur, o nəsihət deyən. Yəni. Am bizim özümüzdə düşən nədir? Rəhbərlərə Yaxşı işlərdə ihtiyat etmək, onlara yardım etmək, onlara dua etmək, Allahla öz aranda rəhbərə dua et. İmam Əhmədtdən gəlir səfər etmirəmsə deyir ki, əgər bir dənə belə olsa qəbul olunan duamın olduğunu bilsəydim, onu rəhbər üçün edərdim. Çünki rəhbərin islahı əhalinin islahıdır. İnsanların islahıdır. Rəhbər yaxşı olarsa insanlara da yaxşı tövsiyələr verir, yaxşı yola yönəldər onları. Pis olarsa pis. Sən ona dua elə. Allahla öz aranda Dua ilə və gerisini də Allah'a bıraq və onun üçün Allahdan müvəffəqiyyət istə və insanlara da bunu təşviq elə.